Hər vaxtınız xeyir sevimli öyrəncilərim. Bugün sizlərlə trigonometrik bərabərsizliklər mövzusunu öyrənəcəyik. Sinus x böyükdür, a bərabərsizliyinin həlli. Diqqət yetirsəz düstura, sağ və sol tərəfdə. Sol tərəf arksinusa üzərinə gəl 2 pika'dır. Sağ tərəf pi çıxılsın arksinusa üzərinə gəl 2 pika və 2 pm. Haradakı n? Tam ədəddir. Sinusun adan kiçikdir alı. Solunla sağ yer dəyişir. Diqqət etirin. Sol sağa keçir. Sağ sola keçir. Sadəcə olaraq buradakı pinin qarşısına bir mənfi atılacaqdır. Yəni mənfi pi çıx arksinusa üzərinə gəl 2 pm. Sağ olur. Arksinusa plus 2 pm. İstər ciddi bərabərsizliyi olsun. İstər qeyri ciddi bərabərsizliyi olsun. Diqqət etirin. İkisi də eynidir. Sadəcə olaraq arada bir ciddi və qeyri-ciddi bərabərsizliklərdən istifadə olunub. Demək, sinusun adan böyükdür alı. Sol tərəf olur. Sinus x böyükdür alı. Sol arksinusa üzərinə gəl. 2 pm və ya 2 pk. Sağ tərəf olur. Pi çıxılsın. Arksinus a üzərinə gəl. 2 pk. Haradakı k tam ədəddir. Sinusun adan kiçikdir alı. Sinus x kiçikdir. A bərabərsizliyinin həlli. Sağla sol yer dəyişir. Baxın, sadəcə olaraq diqqət yetirsəz bu hissiyə. Solla sağ yer dəyişəcəkdir. Sadəcə burada belə bir çevirmə aparaq. Solu sağa atacağım. Sağı sola atacağım. Diqqət yetirin. Və burada nə çevirmə olacaqdır? Sadəcə olaraq bu pinin qarşısına bir mənfi atacağım. Diqqət yetirdiniz mi? İndi burada qeyri ciddi bərabərsizliyi olsa, sadəcə olaraq bura bir bərabər atacağıq. Olacaq bizim qeyri ciddi bərabərsizliyə aid düsturlarımız. Tutaq ki, sinus x böyükdür. Kökdə 3 bölü 2 bərabərsizliyinin həlli. Kökdə 3 bölü 2-ni sinus pi bölü 3 də alır. Sol olur pi bölü 3. Üzərinə gəl 2 pi k. Sağ tərəf olur. Pi'dən pi bölü 3-ün çıxırıq. Pi çıxılsın pi bölü 3. Üzərinə gəl 2 pi k. Sol pi bölünsün 3. Üzərinə gəl 2 pi k. Sağ 2 pi bölünsün 3. Üzərinə gəl 2 pi k. İndi eyni formada sinus x böyükdür. Qarşısına bir mənfi ataq. Mənfi kök altında 3 bölü 2. Qayda yenə eynidir. Arksinusa plus 2 pi k. Sağ taraf pi çıxılsın arksinusa plus 2 pi k. Kökdə 3 bölü 2-ni pi bölü 3-də alırdı. Mənfisini mənfi pi bölü 3-də alacaq. Mənfi pi bölü 3 plus 2 pi k. Kiçikdir x, kiçikdir. Pi çıxılsın mənfi pi bölü 3 üzərinə gəl 2 pi k. Sol mənfi pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ taraf mənfi mənfini topluyuruq. 4 pi bölünsün 3 üzərinə gəl 2 pi k. Əgər ki, burada 2x olsaydı, alınmış cavabı, baxın, ortada 2x yazacaqdıq, alınmış cavabı 2-yə böləcəkdik. Mənfi pi bölü 6 üzərinə gəl pi k. Sağ tərəf 2 pi bölünsün 3 üzərinə gəl pi k olacaqdı. Və yaxud da sinus 4x kiçikdir, 2-də 1 bərabərsizliyinin həlli. Sinusun adan kiçikdir alı, sol mənfi pi. Çıx, arksinus A üzərinə gəl, 2 pi k-dır. Sağ tərəf, arksinus A üzərinə gəl, 2 pi k-dır. Sadəcə, arada bir 4x yazacaq. Bilirik ki, 2-də 1-i alır, 30 dərəcədə. Pi bölü 6-da. Sol olur, mənfi pi, çıx, pi bölü 6 üzərinə gəl, 2 pi k. Sağ tərəf olur, pi bölünsün, 6 üzərinə gəl, 2 pi k. Yəni, mənfi pi ilə mənfi pi bölü 6-ı. Bu edir, mənfi 7 pi bölü 6. Üzərinə gəl 2 pi k. Sağ tərəf olacaq yenə. Pi bölünsün 6 üzərinə gəl 2 pi k. Hər tərəfdə 4-ə böləcəyik. Sol mənfi 7 pi bölü 24. Üzərinə gəl pi k bölü 2. Sağ tərəf pi bölünsün 24 üzərinə gəl. Pi k bölünsün 2-də. Və eyni qaydada mənfisi. Tutaq ki, sinus x üzərinə gəl pi bölü 3, kiçikdir, mənfi kökdə 2 bölü 2 bərabərsizliyinin həlli. Ortada bir x plus pi bölü 3 yazacaq.
Sol mənfi pi çıx. Kökdə 2 bölü 2-ni alır 45 dərəcədə. Amma mənfi olduğundan mənfi 45 dərəcə üzərinə gəl 2 pi k. Sağ tərəf mənfi pi bölü 4 üzərinə gəl 2 pi k. Ortada x-i qiymətləndirmək üçün hər tərəfdən pi bölü 2-də çıxırıq. Bu mənfi pi bölü pi üzərinə gəl pi bölü 4 çıxılsın pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ tərəf mənfi pi bölü 4 çıx pi bölü 3 üzərinə gəl 2 pi k. Mənfi pi ilə pi bölü 4 bu edəcək bu ikisi. Mənfi pi bölü 3 pi bölünsün 4. Çıx pi bölü 3. Ortaq məxrəc 12-yə gətirəcəyik. Birincini 3-ə, ikincini 4-ə vursaq. Baxın, bir də vurguluyuram. Bu ikisini sadələşdirsək. Baxın, birinci bu ikisini sadələşdirə bilərik. Və yaxud da bu ikisini sadələşdirib sonra toplayıb çıxa bilərsiniz. Mənfi pi, pi böl 4-dən, pi böl 3-ün çıxanda mənfi pi böl 12 qalır ki. Bu ikisi birlikdə edir. Mənfi 13 pi böl 12 üzərinə gəl 2 pi k. Sağ tərəf. Mənfi 7 pi bölünsün 12 üzərinə gəl 2 pi k edəcək. Burada qeyri-ciddi bərabərsizlik də olsa, arada belə bir bərabər də atacaq kiçiklərin yanına. Baxaq digər düsturumuza. Kosinus sumadan böyük də alır. Sağ sol simmetrikdir. Sol tərəf arq kosinusa üzərinə gəlir 2 pi yəndə. Sağ tərəf müsbət arq kosinus üzərinə gəlir 2 pi yəndə. Kosinusun adan kiçikdir alı. Yenə sağ-sol yer dəyişir. Sadəcə olaraq diqqət yetirin. Baxın, bu mənfi arq kosinusun qarşısına bir 2 pi atılıbdır. Qeyri-ciddi bərabərsizliyi də eyni düsturdur. Sadəcə olaraq kiçikdir əvəzinə. Burada kiçikdir bərabərdir yazacaq. Demək, kosinus x böyükdür a bərabərsizliyinin həlli. Sol mənfi arq kosinus a üzərinə gəl 2 pi k-dır. Sağ tərəf müsbət arq kosinus a üzərinə gəl 2 pi k-dır. İndi diqqət yetirin. Kiçikdir halı üçün mən yenə eynisini götürürəm. Kosinus x kiçikdir a bərabərsizliyinin həlli. Və bu ifadədə baxın yer dəyişəcəm. Solu sağa, sağı sola atacağam. Və burada belə bir çevirmə aparacağam. Bunun qarşısına bir 2 pi atacağam. Deməli, arq kosinusa üzərinə gəl 2 pi k. Bir də müsbət arq kosinusa plus 2 pi k. O, böyükdür halın qaydasıdır. Sağ sol yer dəyişəndə arq kosinusa plus 2 pi k. Sağ tərəf olur, 2 pi çıxılsın arq kosinusa üzərinə gəl 2 pi k. Burada bərabərdimiz olarsa da, hər iki tərəfə bərabər də atacaq. Misal üçün, kosinus x böyükdür. 2-də 1 bərabərsizliyinin həlli. Sol tərəf olur. Mənfi pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ tərəf olur. Müsbət pi bölü 3 üzərinə gəl 2 pi k. Əgər olsa, kosinus x böyükdür mənfi 2-də 1. Birinci bir kənarda kosinus mənfi 2-də 1-i harada alır? 120 dərəcədə. Yəni pi-dən pi bölü 3-ü çıxırıq. O da 2 pi bölünsün 3. Sol mənfi 2 pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ tərəf olur, müsbət 2 pi bölü 3 üzərinə gəl 2 pi k-dır. Və yaxud da kosinus x kiçikdir, kökdə 2 bölü 2 bərabərsizliyinin həlli. Kosinusun adan kiçikdir alı. Sol tərəf olur, 45 dərəcədə alır kökdə 2 bölü 2-ni, pi bölü 4 üzərinə gəl 2 pi k. Sağ tərəf 2 pi-dən pi bölü 4-dən çıxacaq, 2 pi çıxılsın pi bölü 4 üzərinə gəl 2 pi k, yəni pi bölü 4 üzərinə gəl 2 pi k. Sağ tərəf 7 pi bölünsün 4 üzərinə gəl 2 pi k. Əgər ki eyni qaydada baxın bu ifadəni mənfisin götürsək, kosinus x kiçikdir mənfi kökdə 2 bölü 2. Yenə bir kənarda kökdə 2 bölü 2-ni pi bölü 4-də alır. Amma mənfi olduğundan pi-dən pi bölü 4-dən çıxırıq. 3 pi bölü 4 sonra düsturda yerinə yazırıq. Yəni 3 pi bölü 4 üzərinə gəl 2 pi k. Sağ tərəf 2 pi-dən 3 pi bölünsün 4-dən çıxacaq. Üzərinə gəl 2 pi k. 3 pi bölü 4 üzərinə gəl 2 pi k. Sağ tərəf olur. 5 pi bölünsün 4 üzərinə gəl 2 pi k-dır. Və ya kosinus
X üzerine gel, pi bölünsün 4. Büyüktür, kökte 2 bölü 2. Ortada 1, pi bölü x üzerine gel, pi bölü 4 yazırıq. Kökte 2 bölü 2 ne olur? 45 derecede. Mənfi pi bölü 4 üzerine gel, 2 pi k. Sağ taraf, müsbət pi bölü 4 üzerine gel, 2 pi k. Her taraftan pi bölü 4 çıxırıq. Sol olur, mənfi pi bölü 2 üzerine gel, 2 pi k. Sağ taraf olur, elə 2 pi k'dır. Baxırıq belə bir düstura. Tangensin adam büyük dağılı. Sol arktangensa üzerine gel, piyen. Sağ pi bölü 2 üzerine gel, piyende. Tangensin adam küçük dağılı. Yenə sağ sol yer değişir. Və pi bölü 2'nin karşısına bir mənfi atılır. Mənfi pi bölü 2 üzerine gel, piyen. Sağ taraf arktangens üzerine gel, piyen. Bu qeyri-ciddi bərabərsizlikdə diqqətə almalı olduğunuz məqam nədir? Tangens hansı tərəfdədirsə, diqqət yetirin, orada bir bərabərdir hal mövcud olacaq. Digərində ciddi bərabərsizlik olacaq. Çünki pi bölü 2 plus pi-yəndə tangens ümumiyyətcə təyin olunmayıbdır. Ona görə təyin olunmadığı aralığı orada diqqət yetirəcək. Demək, tangens x böyükdür a bərabərsizliyinin həlli. Dedik ki, sol oldu arktangens, üzərinə gəldi pi k. Sağ tərəf pi bölünsün, 2 üzərinə gəlsin pi k. Tangens x kiçikdir a bərabərsizliyinin həlli. Diqqət yetirin. Mən yenə eyni qaydada baxın, buradakı bu ifadəni götürəcəm və buradakı bu ifadələrin yerini dəyişəcəm. Demək, solu yenə sağa, sağı sol tərəfə keçirəcəm. Amma buradakı nə dəyişiləcək, diqqət yetirsəz. Baxın, bu pi bölü 2-nin qarşısına bir mənfi atılacaq. Əgər ki, geri ciddi bərabərsizlik olsa, tangens hansı tərəfdədirsə, ora bərabər də atacaq, digər tərəfə yox. Misal üçün, tangens x böyükdür, kökdə 3 bərabərsizliyinin həlli. Sol tərəf olur, kökdə 3-ü alır, pi bölünsün, 3 üzərinə gəl, pi k. Sağ tərəf olur, pi bölünsün, 2 üzərinə gəl, pi k. Əgər burada bərabərdimiz olsaydı, pi bölüş tərəfdə bərabərdir yazacaqdıq. Tangens x kiçikdir kökdə 3 bərabərsizliyinin həlli. Sol, mənfi pi bölü 2 üzərinə gəl, pi k. Sağ tərəf, pi bölünsün, 3 üzərinə gəlinsin, pi k-dır. Və yaxud da tangens x böyükdür 1 və tangens x kiçikdir mənfi 1 bərabərsizliyinin həlli. Tangensin adam böyükdür alır. Sol 45 dərəcədə alır. Plus pi k. Sağ tərəf olur. Pi bölü 2 üzərinə gəl. Pi k. Əgər ki burada bir mənfimiz olsaydı. Baxın, burada pi bölü 4-ün qarşısına bir mənfi atacaqdıq. Tangensin mənfi 1-dən kiçikdir alır. Sol mənfi pi bölü 2 üzərinə gəl. Pi k. Sağ tərəf mənfi 1-i, mənfi pi bölü 4 üzərinə gəl, pi k-da alır. Baxaq növbəti düsturumuza. Katangens x böyükdür a bərabərsizliyinin həlli. Sol pi-yəndə, sağ arkatangens üzərinə gəl pi-yəndə. Katangensin adan kiçikdir alı, yenə sağ sol yer dəyişir və bu mp-nin qarşısına bir pi atılır. Pi üzərinə gəl mp. Katangensin adan böyükdür bərabər alı. Baxın, katangens ilə tangensdə, katangens tangens hansı tərəfdədirsə, orada qeyri-ciddi bərabərsizliyin işarəsi qoyulur. Çünki katangensin təyin oblastı pi-yəndən fərqlidir. Ona görə, hansı tərəfdə pi-yən vardırsa və ya pi plus pi-yən vardırsa, orada qeyri-ciddi bərabərsizlikdir, digər tərəfdə qeyri-ciddi bərabərsizlikdir. Katangens x böyükdür a bərabərsizliyinin həlli. Sol pi k-dır. Sağ ark katangens a üzərinə gəl pi k-dır. Katangensin adan kiçikdir alı. Katangens x kiçikdir a bərabərsizliyinin həlli. Yenə sağ sol. Burada yer dəyişəcək. Katangensin adan kiçikdir alında diqqət yetirin. Yenə sağ sol yer dəyişir. Və burada yenə çevirməli olduğumuz məqam, baxın, bu ikisinin yerini dəyişəcəm. Yəni bunu düzəldə elə. Solu sağa atacam.
sağı sola atacağım. Sadəcə olaraq bunun qarşısına bir pi atacağıq olacaq. Pi üzərinə gəl, pi k. Misal üçün, katangens x böyükdür. Kökdə 3 böl, 3 bərabərsizliyinin həlli. Katangens kökdə 3 böl 3-ü 60 dərəcədə alır. Sol olur pi k, sağ tərəf olur. Kökdə 3 böl 3-ü pi böl 3-də alır. Pi böl 3 üzərinə gəl pi k. Katangens x böyükdür. Mənfi kökdə 3 böl 3 bərabərsizliyinin həlli. Bilirik ki, arkatangensin mənfisində pi-dən çıxıb sonra düsturda yerinə yazırıq. Kökdə 3 bölü 3-ü pi bölü 3-də alır, amma mənfi olduğundan bir kənarda pi-dən pi bölü 3-ün çıxırıq 2 pi bölü 3, sonra düsturda yerinə yazacaq. 2 pi bölünsün 3, üzərinə gəlinsin pi k-də və yaxud da katangens x kiçikdir. Bir bərabərsizliyinin həlli. Katangens 1-i alır, pi bölünsün 4-də, sol tərəf olur. Pi bölünsün 4, üzərinə gəl pi k. Sağ tərəf olur. Pi üzərinə gəlinsin pi k. Katangens x kiçikdir mənfi 1 bərabərsizliyinin həlli. 1-i pi böl 4-də alırsa, mənfi 1-i pi-dən pi böl 4-ün çıxırıq. 3 pi böl 4 sol olur. 3 pi böl 4 üzərinə gəl pi k. Sağ tərəf pi üzərinə gəlinsin pi k-dır. Əgər ki burada bərabər də olsa, onda katangens hansı tərəfdədirsə, bu tərəfdə bu cür bərabərdir işarəsi qoyacaq. Belə bir misal tipinə baxaq. Katangens kiçikdir, kökdə 3 bərabərsizliyinin 0 pi intervalındakı həllini tapın. Katangens nədən kiçikdir alır? Sol arq katangens, A üzərinə gəl pi k-dır. Sağ tərəf pi üzərinə gəl pi k-dır. Katangens kökdə 3-ü pi böl 6-da alır. Pi böl 6 üzərinə gəl pi k. Sağ tərəf pi üzərinə gəl pi k. Ədəd oxunda qeyd edirik. Pi bölünsün 6-nı, pini və həm tapdığımız aralığı, eyni zamanda verilən aralığı, verilən aralığın biri 0-dır, pini də qeyd etmişik. K-lara 0 versək, bir aralığımız pi böl 6-dan pi-ədir. Bizə verilən aralıq da 0-dan pi-ədir. Baxırıq, harda üst-üstə düşür? Pi bölünsün 6, pi intervalı, yəni y variantı. Baxaq belə bir misal tipinə. Katangensin kökdə 3-dən kiçiyi alır. Sol tərəf, bilirik, mənfi pi bölü 2, üzərinə gəl pi k. Sağ tərəf, kökdə 3-ü alır, pi bölünsün 3-də, üzərinə gəl pi k. Yenə ədəd oxunda həm tapdığımız aralığı, həm verilən aralığı qeyd edirik. K-lara 0 versək, mənfi pi bölü 2, pi bölünsün 3. Tapdığımız aralıqdır. Bir də verilən aralığı göstəririk. Yəni pi böl 2-yə qədər. Bir aralığımız mənfi pi böl 2-dən, müsbət pi böl 2-yədir. Bir aralığımız mənfi pi böl 2-dən, pi böl 3-yə qədərdir. Üst-üstə düşür, adi mötərizə. Mənfi pi böl 2, pi böl 3 intervalı, yəni B variantı. Belə bir çalışmaya baxaq. Sinusun adam böyükdür alı. Sol, arksinusa plus 2 pi k-dır. Sağ, pi çıxılsın arksinusa plus 2 pi k-dır. 2-də 1-i alır pi böl 6-da. Plus 2 pi k, sağ tərəf olur. Pi çıxılsın pi böl 6, yəni 5 pi böl 6 üzərinə gəl 2 pi k. Yenə verilən və tapdığımız aralığı ədəd oxunda qeyd edirik. Verilən aralıq 0 alır, pi böl 2-ni alır. Pi böl 6-nı k-lara 0 versək almır və 5 pi böl 6-nı almır. Bir aralığımız pi 0-dan pi böl 2-yədir. Bir aralığımız pi böl 6-dan 5 pi böl 6-yədir. Üst-üstə düşür, adi mötərizə pi böl 6, qapalı mötərizə pi bölünsün 2. Bu da A variantında. Belə bir nümunəyə baxaq. Kosinusun kökdə 3 böl 2-dən kiçiyi alır. Sol arq kosinusa plus 2 pi k, sağ 2 pi çıx arq kosinusa plus 2 pi k-dır. Kökdə 3 böl 2-ni alır, pi bölünsün 6, üzərinə gəl 2 pi k. Sağ tərəf 2 pi çıxılsın, pi bölünsün 6, üzərinə gəl 2 pi k. Ədəd oxunda qeyd edirik sıfırlarını, k-lara 0 versək, 1 olur pi böl 6 ki almır o qiyməti, 2 pi-dən pi böl 6-sını çıxanda
11 pübül 6 ve verilen aralığı biri 0'dır ki alır o qiyməti. Biri də pi bölü 2-dir. Bizə verilən aralıq 0-dan pi bölü 2-yədir. Tapdığımız aralıq pi bölü 6-dan 11 pi bölü 6-yədir. Üst-üstə düşür. Adi mötərizə pi bölü 6, qapalı mötərizə pi bölünsün 2. Y variantı. Növbəti belə bir suala baxaq. Yenə katangensin adam böyükdür alı. Sol pi kadı, sağ ark katangens A üzərinə gəl pi kadı. Pi k kiçikdir x kiçikdir bərabər 1 bölü köktü 3 alır 60 dərəcədə. Pi bölü 3 üzərinə gəl pi k. Ədəd oxunda qeyd etsək sıfırlarından biri 0-dır. Digəri pi-dir. Verilən aralıq k-lara 0 versək biri 0-dır ki qeyd etmişik. Digəri pi bölü 3-dür. Biri 0-dan pi bölü 3-ə, digəri 0-dan pi-yə qədərdir. Üst-üstə düşür adi mötərizə 0. Pi bölü 3 qapalı mötərizə D variantı. Belə bir nümuniyə baxaq. Sinus x kiçikdir bərabərdir. Loqarifma 3 əsasdan 4. Bilirik ki, loqarifma 3 əsasdan 4. Bu, 1 ilə 2 arasında yerləşən bir ədəddir. Sinusun bütün qiymətləri 1-dən kiçik olduğundan, yəni bütün qiymətlər 3-dən 4-dən kiçik olacaq, yəni bütün qiymətləri ödəyəcək. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Baxaq, növbəti belə bir misal tipinə. Gəl ilk öncə çevirmə düsturunu tətbiq eləyək. Bilirik ki, sinus kvadratı olduğundan burada işarəyə baxmayacaq. Yalnız adın dəyişib və yaxud da dəyişmədiyinə baxırıq. 3 pi bölü 2-də ad dəyişir. Olur 2 kosinus kvadratı t. Çıx 1. Demək, çıx 1. Böyükdür 2-də 1. 2 kosinus kvadratı t çıx 1. Bu, kosinus kəlfan düsturudur. Yəni, kosinus 2-də böyükdür. 2-də 1 bərabərsliyini həll edirik. Kosinusun adam böyükdür halı. Sol, mənfi pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ, müsbət pi bölü 3 üzərinə gəl 2 pi k. Sağla sol simmetrikdir. 2-də 1-i pi bölü 3-də alır deyə sol olur. Mənfi pi bölü 3 üzərinə gəl 2 pi k. Sağ, müsbət pi bölü 3 üzərinə gəl 2 pi k. Hər tərəfdə 2-yə bölürük. Sol, mənfi pi bölü 6 üzərinə gəl pi k. Sağ, müsbət pi bölünsün 6 üzərinə gəl pi k. Ədəd oxunda qeyd eləsək, mənfi pi bölü 6-nı, müsbət pi bölü 6-nı niyə qeyd edirik? Çünki bizə aralıq verilibdir. Mənfi pi bölü 6, müsbət pi bölü 6-nı almır, amma mənfi 0-dan pi bölü 2-yə qiymətləri alır. Bir aralığımız 0-dan pi bölü 2-yədir, bir aralığımız mənfi pi bölü 6-dan müsbət pi bölü 6-yədir. Üst-üstə düşür 0, pi bölü 6, intervalı ki, bu da var B variantında. Eyni tipli belə bir çalışma. 180-də ad dəyişir, yoxsa qalır və ya 360-da ad dəyişirmi, qalırmı? Müəyyən edək işarələr də 180-də ad sinus üçün ad qalır, işarədə qalır. 2 sinus də, kosinus 360-da ad da qalır, işarədə qalır. Kosinus da böyükdür 2-də 1, sol tərəf olur. Sinus 2 də böyükdür, 2-də 1 bərabərsizliyinin həlli. Sinusun adam böyükdür alı, sol. Pi bölünsün 6 üzərinə gəl 2 pi k. Sağ tərəf pi-dən pi bölü 6-sını çıxsaq, 5 pi bölü 6 üzərinə gəl 2 pi k. Hər tərəfdə 2-yə bölsək, pi bölü 12 üzərinə gəl pi k. Sağ tərəf olur, 5 pi bölü 12 üzərinə gəl pi k. İndi ədəd oxunda qeyd etsək, verilən aralıqlar və tapdığımız aralığı. Biri 0-dan pi-dir verilən aralıq, digəri pi bölü 12 və 5 pi bölü 12-dir. Bir aralığımız 0-dan pi-yədir. Digər aralığımız pi bölü 2-dən, 12-dən 5 pi bölü 12-yədir. Üst-üstə düşür pi bölü 12, 5 pi bölünsün 12 intervalı, yəni D variantı. Baxaq, belə bir misal tipinə. 4 sinus 2x, kosinus 2x böyükdür bərabərdir, kökdə 2-dirsə. Sol tərəfi sinus 2 alfa kimi yığaq. Yəni, 2 qat bucağın argumenti kimi yığsa. 2 sinus 4x böyükdür bərabərdir, kökdə 2-dən. Onda sinus 4x böyükdür bərabərdir, kökdə 2 bölü 2. Sinusun adam böyükdür alı. Sol pi bölünsün 4 üzərinə gəl 2 pi k.
Sağ tərəf pi-dən pi böl 4-dən çıxırıq. 3 pi böl 4 üzərinə gəl 2 pi k. Çünki düsturumuz bu cürdür. Arksinus a üzərinə gəl 2 pi k. Sağ tərəf pi çıxılsın. Arksinus a üzərinə gəl 2 pi k-dır. Hər tərəfdə 4-ə böləcəyik. Pi böl 16 üzərinə gəl pi k böl 2. Sağ tərəf 3 pi bölünsün 16 üzərinə gəl pi k bölünsün 2-də 2. Bu da var. Oxşuyur Y variantı mı? Düzdür. Y variantı. Baxaq belə bir bərabərsizliyə. Gəlin ilk öncə vuruqlarını ayıraq. 2-də apardıq vurduq axıra. Oldu mənfi 2. Hasili mənfi 2. Cəmi 1 olan ədədlər. 2 sinus x üzərinə gəl 2. 2-yə də bölürük. Sinus x çıx 1. Böyükdür 0-dan. Ədəd oxunda qeyd eləsək sıfırlarını. Biri mənfi 1-dir. Digər 2-də 1-dir. İntervalları ayırsaq. Sağdan başlayaraq. Plus, minus, pluslasaq. Və yaxud da ki, sadələşdirsək mötərzəni. 2 sinus x üzərinə gəl 1. Vurulsun. Sinus x çıx 2-də 1. Böyükdür 0-dan. Birinci mötərzənin için işarəsi. Nə olur olsun, həmişə müsbət olacaqdır. Çünki sinusun burada bərabərçi olmadığına görə mənfi 1-dən ta ki 1-ə kimi hansı qiymətləri yerinə yazsaq müsbət olacaqdır. Geriyə qalacaq, işləyəcək sinus x çıx 2-də 1, böyükdə 0-dan. Və yaxud da ki, ədəd oxundakı kimi bu cür plus minuslamışıqsa bizə müsbət aralığı lazımdır. Baxın, bu ikisindən biridir. Bilirik ki, sinusun da aldığı qiymətlər mənfi 1-dən 1-ə kimidir. Baxırıq, harada üst-üstə düşür? 2-də 1-dən yuxarı. Yəni, sinus x böyükdür 2-də 1-i həll edəcək. Sinusun adam böyükdür alır. Sol, pi böl 6 üzərinə gəl 2 pi k. Sağ tərəf, pi-dən pi böl 6-ını çıxırıq. 5 pi böl 6 üzərinə gəl 2 pi k. Yəni, D variantı. Eyni tipli belə bir çalışmaya baxaq. Gəl 3 apar vurub axıra, vuruqlarını ayıraq. 3 vurulsun. Hasili 12 cəmi mənfi 7 olan ədədlər. Mənfi 4, mənfi 3. Sinus x çıx 4. 3-ə də bölürük. Sinus x çıx 3. 3-ə də bölürük. Böyükdür 0-dan. Yəni, sinus x çıx 1 tam 3-də 1. Vurulsun. Sinus x çıx 1. Böyükdür 0-dan. Birinci mötərzə sinusun bütün qiymətlərində mənfidir. Əgər birinci mötərzə mənfidirsə, onda ikinci mötərzədə mənfi olmalıdır ki, hasil müsbət olsun. Ya bu cür seçim edirsiniz, yəni sinus x çıx 1, kiçikdir 0-ə işləyəcək. Və yaxud da ki, ədəd oxunda qeyd edirik 1-i və 1 tam 3-də 1-i intervalları ayrı plus minuslasaq. Bizə lazımdır müsbət aralığı. Müsbət aralığı gördüyümüz aralıqdır. Və sinusun qiymətləri də mənfi 1-dən 1-ə kimidirsə, üst-üstə çür 1-dən kiçikdir alı. Yəni, işləyirik sinus x kiçikdir 1-i. Sinusun 1-dən kiçik alı sol. Mənfi pi çıx, pi böl 2 üzərinə gəl 2 pi k. Sağ tərəf olacaq, elə pi böl 2 üzərinə gəl 2 pi k. Yəni, bu ikisi eləyir mənfi 3 pi böl 2 üzərinə gəl 2 pi k bir variantı. Bir də pi böl 2 üzərinə gəl 2 pi k-dır. Eyni tipli belə bir çalışmaya baxırıq. Yeni vuruqlarını ayırsaq. 2 vurulsun, kosinus x çıx 2. Vurulsun, kosinus x çıx 1. 2-yə də bölürük. Yəni, 2 vurulsun, kosinus x çıx 1. Vurulsun, kosinus x çıx 2-də 1. Kiçikdir, bərabər 0-dan. Ədəd oxundakı 0-larından biri 2-də 1-dir. Digəri 1-dir. İntervalları ayrı plus minuslasaq və nəzərə alsaq ki, kosinus mənfi 1-dən 1-ə kimi qiymətlər alır və bizə lazımdır onun mənfi aralığı. Baxırıq, mənfi aralığı 2-də 1-dən böyük halı olacaq. Nəyə görə 2-də 1-dən böyük götürürük, 1-dən kiçik götürmürük? Baxın, kosinusun hərəkət sahəsi, baxın, bu aralıqdır. Əgər ki, 1-dən kiçik götürsəz, onun həm mənfi, həm müsbət aralığını seçim etmiş olasınız. Yox, 2-də 1-dən böyük götürsəz, kosinusun qiymətləri bu aralığla məhdudlaşacaq. Yəni, işləyirik, kosinus x böyükdür, bərabərdir. 2-də 1 bərabərsizliyinin həlli.
Koşun sunadan böyük de alır. Sol mənfi pi bölü 3 üzerine gel 2 pi k. Sağ taraf olur. Müsbət pi bölü 3 üzerine gel 2 pi k. Bu da var C variantında. Biri bir misal növünə baxa. Diqqət etirsəz, biri kosinusla ifadə olunub, biri sinusla. Sinus kvadratın yerine eynirik. Yəni bir çıx kosinus kvadratını tətbiq edirik. 2 vurulsun, bir çıx kosinus kvadratı x. Çıx 5 kosinus x. Üzərinə gəl 1, böyükdü 0'da. Gəl sadələşdirək. 2 kosinus kvadratı 2x. Bir de çıx 5 kosinus x. Üzərinə gəl 1. Mənfiyə vurub bərabərsizliyin işarəsini də dəyişək. 2 kosinus kvadratı 2x. Üzərinə gəl 5 kosinus x. Çıx 3 kiçikdir 0'dan. Vuruqlarını ayırsaq. Kosinus 2x. 2'dən apardıq vurduq axıra. Mənfi 6. Hasili mənfi 6. Cəmi müsbət 5 olanlar. Müsbət 6. Kosinus 2x. Çıx 1. 2'ye de bölürük. Bir de bölünsün 2. Yəni 2 vurulsun kosinus 2x üzərinə gəl 3. Vurulsun kosinus 2x. Çıx 2'de 1. Kiçikdir 0'dan. Birinci mötərzənin işarəsi kosinusun bütün qiymətlərində müsbətdir. Onda elə ikinci mötərzə mənfi olmalıdır. Kosinus 2x çıx 2'də 1 kiçikdir 0'dan. Yəni kosinus 2x kiçikdir 2'də 1'i həll edirik. 2x kosinusun adan kiçikdir alı. Sol pi bölünsün 3 üzərinə gəl. 2 pi qadı. Sağ tərəf 2 pi'dən çıxacaq pi bölüçün. Bu da eləyir. 5 pi bölü 3, üzerine gel 2 pi k. Her tarafı da 2'ye bölsək, sol taraf olacaktı. Yani buradan yere de gözümüzdeki işleyebilir. Bu ifadenin her iki tarafını 2'ye bölsək, onda sol taraf olur. Pi bölünsün, pi böl 6 üzerine gel pi k. Sağ taraf olur, 5 pi bölünsün, 6 üzerine gel pi k'daki bu da var A variantında. Baxaq növbəti belə bir misala. Baxın, gəlin bu tipli çalışmanı bir başqa səhifədə deyək. Baxın, bizə verilsə A sinus alfa üzərinə gəl B kosinus alfa ifadəsini sadələşdir. Diqqət yetirin, eyni ifadəni mən bu cür həm bərabərdir sizsə yazacağım, həm də böyük və ya kiçikdir, fərq yoxdur, sayını yazacağım. Birinci ifadədə ikinci tənlikdir, üçüncü bərabərsizlikdir. Birinci ifadəni həll etmək üçün ifadəni kökdə a kvadrat plus b kvadratına həm vururam, eyni zamanda hər bir həddini kökdə a kvadrat plus b kvadratına bölürəm. İkinci ifadənin tənliyin hər bir həddini kökdə a kvadrat plus b kvadratına böləcəm. Eyni zamanda da bərabərsizlikdə kökdə a kvadratı üzərinə gəlinsin b kvadratına bölməklə bərabərsiz işləmək olar. İndi məqsəd, sol tərəfi ya sinus alfa plus minus bətiyə gətirmək, ya kosinus alfa plus minus bətiyə gətirməkdir. Məqsəd belə bir ifadənin yaradılmasıdır. Diqqət yetirin indi, burada a-ımız 1-dir, b-ımız kökdə 3-dürsə, kök altında kvadratları cəmi edəcək, 4, o da 2. Yəni, hər iki tərəfin hədlərini 2-yə bölmək lazımdır. 2'də 1 sinus x, üzerine gel kökdə 3 bölü 2 kosinus x, böyükdür kökdə 2 bölü 2'də. Dediyimiz kimi, məqsəd sol tərəf sinus alfa plus minus batıya gətirək. Əgər bu sinusdursa, bunu kosinusdan ifadə eləyəcəyik. Əgər bu kosinusdursa, bunu sinusla ifadə eləyəcəyik. Kosinus 2'də 1'i alır, 60 dərəcədə pi bölü 3'də. Kosinusu saxlayıram. Sinus kökdə 3 bölü 2'ni alır. 60 dərəcədə böyükdür. Kökdə 2 bölü 2. Sol tərəf konkret düsturdur. Sinus x üzərinə gəl pi bölü 3 böyükdür. Kökdə 2 bölü 2. X üzərinə gəl pi bölü 3. Kökdə 2 bölü 2'ni alır. Pi bölü 4 üzərinə gəl 2 pi k. Sağ tərəf pi'dən pi bölü 4'ün çıxıram. 3 pi bölü 4 üzərinə gəl 2 pi k. Hər tərəfdən də pi bölü 3'ü çıxmaq lazımdır. Soldan pi bölü 3'ü çıxıram, mənfi pi bölü 12. Üzərinə gəl, mənfi pi bölü 12, bir dənə düzəldək bunu.
mənfi pi bölünsün 12 üzərinə gəl 2 pi k. Sağ tərəfdə 3 pi böl 4-dən pi böl 3-ün çıxıram. Ortaq maxraca gətirəcəm. Bunu 3-ə vuracağım, bunu 4-ə vuracağım. 9-dan 4-ün çıxıram. 5 pi böl 12 üzərinə gəl 2 pi k. Pi böl 12 mənfisi ilə plus 2 pi k və 5 pi böl 12 üzərinə gəl 2 pi k. B variantı. Baxın, eyni tip çalışmadı. Düzdür, buna biz yenə kökdə a kvadrat plus b kvadratla bölmə qaydasını tətbiq eləyə bilərik. Amma bilirik ki, sinus plus kosinusun konkret kökdə 2 ilə bağlı belə bir düsturu da var. Sinus pi böl 4 üzərinə gəl x, böyükdür bərabər 1. Yəni, sinus x üzərinə gəl pi böl 4, böyükdür bərabərdir 1 böl kökdə 2. Yenə x plus pi böl 4 sol olacaq. Pi böl 4 üzərinə gəl 2 pi k. Sağ tərəfdə pi-dən pi böl 4-ün çıxanda 3 pi böl 4 üzərinə gəl 2 pi k. Hər tərəfdən də pi böl 4 çıxsa sol olur 2 pi k, sağ olur pi böl 2 üzərinə gəl 2 pi k. Ki bu da var C variantında. Belə bir nümunəyə baxaq. Bilirik ki, cüt dərəcəli köklərin daxili, yəni 2 sinus x minus 1 böyükdür bərabər 0-dan. Yəni sinus x böyükdür bərabərdir. 2-də 1 bərabərsliyinin həlli. Sinusun adam böyükdür al. Sol pi böl 6 üzərinə gəl 2 pi k. Sağ pi-dən pi böl 6-ını çıxırıq. 5 pi böl 6 üzərinə gəl 2 pi k. Bu da var. Baxaq hansı variantda diqqətli olaq bir-birinə çox oxşuyur variantlar. D variantı pi böl 6 üzərinə gəl 2 pi k, 5 pi böl 6 üzərinə gəl 2 pi k. Baxaq, belə bir misal növünə. Kosinus arksinus 1996x böyükdür 0 bərabərsliyini həll edir. Buradakı 1996x yox, tutaq ki, 1996 bölünsün 2000 olsaydı da, yenə bu misalın həlli dəyişməyəcəkdi. Sinusun qiymətlər oblastı bilirik ki, mənfi 1, 1 parçasındadır. Yəni, bu bərabərsizin sol tərəfi kosinus mənfi 1-dən ta ki kosinus 1-ə kimi qiymətlər alacaqdır. Bilirik ki, buradakı 1 radiandır. 1 radianımız 57.3 dərəcədir. Yəni, kosinus mənfi 57.3-dən ta ki kosinus 57.3-ə kimi baxaq, hansı aralıqda yerləşir. 57.3 birinci rübün bucağıdır. Mənfi 57.3 bu dördüncü rübün bucağıdır. Kosinus birinci və dördüncü rüblərdə müsbət. Yəni bu aralığı əhatə edən, baxın, bu aralıqda qiymətlər alacaqdır. Kosinus funksiyası ki, onsuz da bu ikisində də müsbətdir. İstənilən halda müsbət olduğundan həllər çoxluğu olacaq. Mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Baxaq, belə bir növ misala. Hər iki tərəfi kvadrata yüksəldək. Kosinus kvadratı x böyükdür 4-də 1. Və dərəcəni aşağı salaq. 1 üzərinə gəl kosinus 2x bölü 2 böyükdür. 4-də 1 bərabərsizliyinin həlli. Sağ solu 2 ixtisar aparsaq. Sağ tərəf olacaq 2-də 1. Kosinus 2x böyükdür. 2-də 1-dən 1-in çıxaq. Mənfi 2-də 1 bərabərsizliyinin həlli. Bilirik ki, kosinusun bir ördə katangensin mənflərində pi-dən çıxıb sonra düsturda yerinə yazmaq lazımdır. 2-də 1-i alır pi böl 3-də, amma pi-dən pi böl 3-ün çıxsaq 2 pi böl 3. Sol tərəf olur mənfi 2 pi böl 3, üzərinə gəl 2 pi k. Sağ tərəf olur müsbət 2 pi böl 3, üzərinə gəl 2 pi k. Hər tərəfi də 2-yə böləcəyik. Sol mənfi pi böl 3, üzərinə gəl pi k. Sağ tərəf olur müsbət pi böl 3, üzərinə gəl pi k, ki bu da var B variantında. Baxaq, belə bir növ misala. Bilirik ki, kök 6 ifadə böyükdür 0 olmalıdır. Əgər kök müsbətdirsə, mütərzənin 2-də müsbət olmalıdır. Sinus x çıx 2-də 1 böyükdür 0-dırsa, sinus x böyükdür 2-də 1. Və 2 bərabərsizliyi aldıq. Sinus x 0-dan böyükdür və sinus x 2-də 1-dən böyükdür. İşləyəcək birincisini, çünki 2-də 1-dən böyük olan, onsuz da 0-dan da böyükdür. Sinusun 2-də 1-dən böyük halı sol, pi bölünsün 6 üzərinə gəl 2 pi k. Sağ tərəf pi-dən pi böl 6-ını çıxırıq, 5 pi böl 6,
Üzerine gel 2 pi k. Bu da var C variantında. Gəlin, belə bir misal tipi ilə tanış olaq. Tangens kök altında katangens x, kiçikdir bərabərdə 4-cü dərəcədən 3. Bilirik ki, tangens katangens ikisi də eyni zamanda 1-ci, 3-cü rüblərdə müsbətdir, 2-ci, 4-cü rüblərdə mənfidir. Kök altında katangens olduğundan belə çıxır ki, hər ikisi ya 1-ci rübün bucaqdır, ya 3-cü rübün bucaqdır. Yəni, kısaca olarak müsbət rübün bucaqlarıdır. Hər iki tərəfi kvadrata yüksəltsək. Tangens kvadratı vur katangens x kiçikdir bərabərdir. Kök altında 3 2 tangens 1 tangensin birini götürüb katangensə vursaq, orada bir 1 əmələ gələcək. Geriyə qalır tangens x kiçikdir bərabərdir kökdə 3. Burada nəyi nəzərə alacağıq? Katangens də böyükdür bərabərdir 0-dan. Tangens x də böyükdür bərabərdir 0-dan. İkisi də müsbət olan rüblərə aiddirlər. Yekunda tangens x kiçikdir bərabər kökdükü həll eləyəcəyik və katangensə müsbət olduğunu nəzərə alacaq bu aralıqda. Tangensin adan kiçikdir alı. Sol mənfi pi bölü 2 üzərinə gəl pi k-dır. Sağ tərəf kökdükü alır. Pi bölünsün 3 üzərinə gəl pi k-dır. Və nəzərə alsaq ki, katangens orada müsbət ədəddir. Yəni, bu aralıqda katangens mənfidir. Pi böl 2-ni atacaq, geriyə qalacaq. Pi k, kiçikdir x, kiçikdir bərabərdir. Pi böl 3, üzərinə gəl. Pi k, bu da var C variantında. Gəldik, belə bir maraqlı suala. Bilirik ki, kök altı ifadə həmişə müsbətdir. Və birinə necə ədədi toplasa bu mənfi olacaq? Əlbəttə ki, mənfi ədədir. Bax, kök müsbətdir. Sinus mənfidir ki, birinə həmin bu ədəd toplananda sıfırdan kiçik olubdur. Yəni, sinusun mənfi olduğu aralıqları nəzərə alacaq. Sinus mənfidir. Amma katangens orada müsbətdir. Sinus mənfi, katangens müsbət araşdırırıq. Hansı rübdür? Əlbəttə ki, üçüncü rübdür. Üçüncü rübdə olduqlarını nəzərə alacaq. Yekunda cavabın üçüncü rüb olduğuna görə misalı həll edəcəyik. Onda sinus mənfi olduğundan onun mənfisini saxlayırıq xaricdə. Sinus x-i kökün daxilində salırıq. Olur, bir çıx, kök altında sinus kvadratı x vurulsun, 2. Katangensin də yerinə yazıram kosinus x. Bölünsün sinus x. Kiçikdir, bərabər sıfırdan. Gəlin bunları ixtisar aparaq. Geriyə qalsın. 1 çıxılsın. 2 sinus x, kosinus x. Kiçikdir, bərabər sıfırdan. Kökün daxilində konkret düsturdur. Sinus 2 x-i. Kiçikdir, bərabər mənfi 1. Hər iki tərəfi kvadrata yüksəldəcəyik. Və birinci mənfiyə böləyik. Və sinus 2 x böyükdür, bərabərdir 1-dən. Bilirik ki, sinusun bütün qiymətləri 1 və 1-dən kiçikdir. Yəni, 1-dən böyük halı mövcud deyil. Ona görə olsa-olsa, bərabər də olacaq. Yəni, işləyəcək sinus 2x bərabər də 1-i və nəyi nəzərə alacaq? Sinusun bucağın 3-cü rübdə olduğunu. Sinus 1-i alır düzdür, pi böl 2-də. Amma 3-cü rübdə 1-i alır. Mənfi 3 pi bölünsün 2-də. Yəni, 2x bərabər də mənfi 3 pi bölünsün ki, yəni bu üçüncü rüb 360 dərəcədən bir, bir də təkrarlandığından x bərabərdir mənfi 3 pi böl 4 bölürük 2-yə və üzərinə gəlinsin 2 pi k, yəni C variantı. Belə bir misal tipinə də baxaq. Gəlin, ilk öncə diqqət yetirsəz, baxın, ilk gələn bu hasilə. Sinus 2 alfa kimi yığmaq lazımdır. Baxın, bu qədər hissəsini 2-yə vurub 2-yə bölsək. Sol tərəf, yəni bu hissə olur 2-də 1 sinus 4x, kosinus 4x, kosinus 8x. İlk öncə, baxın, bu dairəyə aldığımı sadələşdirirəm. Sonra davam edərik misalı. Bu ifadəni yenə yığmaq üçün 2-yə vururam, bir də 2-yə bölürəm. Olur 4-də 1. Baxın, bu üçlüyü yığsam olacaq sinus 8x. Kosinus 8x.
Yenidən ikiye vurub ikiye bölsəm, bu qədər ifadəni yığdıqda sinus 16x, yəni 8-də 1 sinus 16x. İndi gəlir bu ikisiyə. Yəni buranı təmizləyək ki, rahat görəsiz hansı ifadədir. 4-də 1 sinus 2x kosinus 18x. Hasilin cevap çevrilmə üsulunu tətbiq eləyək. 4-də 1 vur 2-də 1. Bilirik, sinus fərqi, yəni sinus 2x'dan 18x'ini çıxıram. Mənfi 16x. Sinus tək funksiyadır deyə mənfi qarşıya gəlir. Üzərinə gəl. Sinus cəmi, yəni 20x. Kiçikdir, bərabərdir 4-də 1-də. Mütərzəni açaq. 8-də 1 sinus 16x. Çıx 8-də 1 sinus 16x. Üzərinə gəl. 8-də 1 sinus 20x. Kiçikdir, bərabərdir 4-də 1-də. 8-də 1 sinus 16x-lər geçsin. Geriyə qalır. 8-də 1 sinus 20x kiçikdir bərabər 4-də 1. Sinus 20x kiçikdir bərabərdir 2-də. Sinusun bütün qiymətləri 2-dən kiçik olduğundan bütün qiymətləri bu bərabərsizliyin həllidir. Yəni mənfi sonsuzluqdan müsbət sonsuzluğa. Düzdür. Bu misal tipi bərabərsizlik olmasa da, yəni belə bir tənliklə də tanış olaq. Belə bir tənliyin həlli necə həll olunur? Bilirik ki, məxrəc bu sıfır ola bilməz. Sürəti əldə edək. Sinus pi sinus x bərabərdir sıfıra. Pi sinus x bərabərdir sıfıra alır pi k-da. Sinus x də bərabərdir k-ya. Bilirik ki, k tam ədəddir. Tam kimi sinus ala bilər 1-i, 0-ı və mənfi 1-i. Başdan qeyd eləmişik, sinus 0 ola bilməz. Sinusun 1-i və mənfi 1-i. O kosinus da 0 rol oynayır. Kosinusun da 0-a pi bölü 2 üzərinə gəl. Pi k, yəni cavab B variantı. Əgər 3-ün də alsaydı, baxın, 3-ün də aldıqda sinus 1, 0, mənfi 1 və ya kosinus 1, 0, mənfi 1 fərqi yoxdur. Sinus və kosinuslarda 1-lər, 0-lar, mənfi 1-lər bir-birindən 90-90 fərqlənir. Əgər 3-ün də alsaydı, cavab olacaqdı. Pi k bölünsün 2. Baxın, eyni tipli çalışmadır. Yenə kosinus bu sıfır ola bilməz. Tangens pi kosinus x bərabərdir sıfıra. Pi kosinus x bərabərdir. Tangens sıfır alır pi k-da. Hər tərəfi pi-yə bölsək, kosinus x bərabərdir k-ya. Harda ki, k daxildir z-ə. K ola bilər 1, 0 və mənfi 1. Tam kimi bilirik, kosinus mənfi 1-1 parçasında qiymətlər alır. Və tam kimi bu 3 qiymət ala bilər. Və kosinus 0 ola bilməz. 0 ola bilməzsə 1 və ya mənfi 1 ola bilər. Kosinusun 1 və mənfi 1-i sinusda 0 rol oynayır. Sinusun da 0-ı x bərabərdir pi k-dır. Yəni Y variantı. Belə bir çalışmaya da baxaq. Pi kosinus x bərabərdir sinusun 0-ı pi k-dır. Və kosinus x bərabərdirsə k-ya ki, vurguladıq k tam ədəddir. Tam kimi ala bilər həm 1-i, həm mənfi 1-i, eyni zamanda 0-ı. İstər kosinus olsun, istər sinus olsun, birləri, mənfi birləri və sıfırları bir-birindən 90-90 fərqləndiyindən pi k bölünsün 2 A variantı. Baxırıq, belə bir tapşırığa. Hər gün saat 02:00-dan 00-dan 04:00-a və 14:00-dan 16:00-a aralığında şirkətin kompüterlərində məlumatların mühafizəsi üçün basqıb əməliyyatı icra olunur. Bu prosesə sərf edilən müddəti divar saatini əsaslandıraraq triqonometrik bərabərsizliyin həlli şəklində kosinus ilə ifadə edin. Bilirik ki, saat, tutaq ki, bura 1 olsun, 2 olsun, bura 3-dür və 4-dür. Saat 2-dən 4-ə kimi bu aralıq və 14-dən 16-ya kimi yenə eyni aralıqdır. Əməliyyat icra olunur. Əgər bu aralığı seçim eləsək, belə bir aralığı. Gəlin birinci dərəcəni göstərək görə bu dərəcələrdə nə olacaqdır? Bilirik ki, saat bölgülərinin bu cür bölünməsində
Bu bucaq 30 dərəcədir. Hər bir bölgü 6 dərəcədir və 2-dən 3-ə qədər bu qədər 30 dərəcədir. Bizə kosinus funksiyası ilə verilibdir deyə. Lazımdır kosinusun bərabərsizliyi. Yəni bu məsələ tipini həll etmək üçün diqqət yetirməlisiniz. Baxın, bu nöqtədə kosinus 30 dərəcədən alırsa odur. Və bu nöqtələr, verilmiş bu nöqtələr kosinus 30 dərəcədən böyük olacaq. Yəni bizə kosinus da deyibsə ifadə edin. Kosinus x böyükdür kosinus 30 dərəcə. Kosinus 30 dərəcədə kökdə 3 bölü 2 alır. Kosinusun adam böyükdür alır. Sol mənfi pi bölü 6, üzərinə gəl 2 pi k. Sağ tərəf müsbət pi bölü 6, üzərinə gəl 2 pi k-dır. Və burada nəyə diqqət yetirməliyik? O həmin qiymətlərin özünü aldığından burada bir bərabərdimiz olacaq. Hər iki tərəfə bərabər də atacaq. Və bu cür göstəriləcək qapalı mötərizə mənfi pi bölü 6 üzərinə gəl 2 pi k. Bir də müsbət pi bölü 6 üzərinə gəl 2 pi k. Demək, bugünlük bu mövzuya aid hələlik bu qədər. Ümidvaram ki, bu mövzu sizdə biraz aydınlandı. Hələlik sağ olun. Gələn videoda görüşərik.